Hürmetli medya nümayəndələri, hər birinizi xoş gördük. Müdafiə Nazirliyinin növbəti məlumatını diqqətinizə çatdırıram. Azərbaycan Respublikasının Silahlı Qüvvələri tərəfindən Azərbaycanın Qarabağ bölgəsində keçirilən lokal xarakterli antiterror tədbirləri davam edir. Bildirir ki, bölgədə başladılan lokal xarakterli antiterror tədbirlərinin məqsədi 10 noyabr 2020-ci ildə imzalanmış üç tərəfli bəyanatın müddəalarının icrasının təmin olunması, Qarabağ İqtisadi rayonunda törədilən geniş miqyaslı təxribatların qarşısının alınması, Ermənistan Silahlı Qüvvələrinin birləşmələrinin təqsilat edilərək ərazilərimizdən çıxarılması, onların hərbi infrastrukturunun zərərsizləşdirilməsi, işğaldan azad edilmiş ərazilərə qayıdan dinc əhali, habelə bərpa quruculuq işlərinə cəlb olunmuş mülki işçilər və hərbi qulluqçularımızın təhlükəsizliyinin təmin olunması və Azərbaycan Respublikasının konstitusiya quruluşunun bərpa edilməsidir. Qeyd edək ki, bugün Azərbaycan Respublikasında akreditə olunmuş xarici hərbi ateşlər və beynəlxalq təşkilatlarının ölkəmizdəki nümayəndələri Müdafiə Nazirliyinin Beynəlxalq Hərbi Əməkdaşlıq İdarəsinə dəvət edilib və onlara həyata keçirilən antiterror tədbirləri barədə ətraflı məlumat verilib. Mülki infrastrukturu və mövqelərimizi artilleriya qurğuları, eləcə də müxtəlif çaplı silahlardan atəşə məruz qoyan Ermənistan Silahlı Qüvvələrinin birləşmələrinin ön xətt və dərinlikdə olan mövqeləri, uzun müddətli atəş nöqtələri, sursat ambarı, hərbi təyinatlı radiotexnik qovşağı, eləcə də digər döyüş vasitələri sıradan çıxarılıb. Bu barədə ətraflı məlumat Müdafiə Nazirliyi tərəfindən sonrakı məlumatda bildiriləcək. Xüsusi olaraq vurgulamaq istəyirik ki, lokal xarakterli antiterror tədbirlərində icra edilən fəaliyyətlər Azərbaycan Respublikasının qanunlarına və beynəlxalq humanitar hüquq norma və prinsiplərinə uyğun olaraq həyata keçirilir. Bölgədəki vəziyyətlə bağlı Müdafiə Nazirliyinin rəsmi internet saytı və sosial media resurslarında mütəmadi olaraq məlumat verilir. Bütün media nümayəndələri və sosial şəbəkə istifadəçilərini qarşı tərəfə məxsus bəzi sosial media hesablarında paylaşılan, heç bir real əsası olmayan məlumatları tirajlamamağa və yalnız rəsmi mənbələrə istinad etməyə çağırırıq. Bir daha vurgulamaq istəyirəm ki, Azərbaycan Respublikasının Silahlı Qüvvələri tərəfindən keçirilən tədbirlər çərçivəsində yalnız legitim hərbi obyektlər və hərbi infrastruktur dəqiq silahlarla hədəfə alınaraq sıradan çıxarılır. Eyni zamanda qeyd etmək istəyirəm ki, lokal antiterror tədbirlərinə cəlb olunan silahlı qüvvələrimizin hərbi qulluqçularının mənəvi psixoloji vəziyyəti yüksək səviyyədədir. Onlar bütün növ təminatla təmin ediliblər. Diqqətinizə görə təşəkkür edirəm.